Meynas Maksudova 1920-ci il iyulun 1-i Şabranın Yuxarı Əmirxanlı kəndində dünyaya göz açıb. Hələ uşaq ikən valideynlərini, II Dünya müharibəsində isə yaxınlarını itirib, çətinliklərlə böyüyən Meynas Maksudova ailə qurduqdan sonra Şabranın Ağbaş kəndinə köçüb. On övlad sahibi olan Meynas nənə Şabran rayonunun yaşı 100-ü ötən yeganə sakinidir. 7 uşaq olmuşam. Əvəlim, atam, anam olmayıb. Daima yanımda olmuşam tam taclıb məni. Müharibə görmüşük. Ben qardaşım olmayıb, xalabının oğlanları, əmnin oğlanları. Hamsı müharibədə gedib iştirak edən, gəlib, sağ gələn, gəlib, gəlməyən gəlməyib. Xalq kördə deyib, palaz ördədib, cəhə girmə öyrədib. Hər şey mənim qaynanam öyrətdi mənə. Anam olmayıb. Ana nası ilə böyüməmişəm. Sonra hamsını nasın çatmışam məndə. El adamı olmuşam, el adamı olmuşam. Menas Məksudovanın 35 nəvəsi, 78 nəticə və 11 kötücəsi var. Bir əsirdən çox yaşayan Menas nənə özünü gümrah hiss edir. O bunu sağlam qida və böyük ailənin sevgisi ilə əhatə olunmasına bağlayır. Özümü çox yaxşı hiss edirəm. Hamı hər yanımdadır, uşaqlarım da yanımda, də lap yaxşı yanam. Ailə məni heç incitmir. Nə də mən onu yədiməmişəm. Ay, kəs, barışaq, yox belə şeyimiz olmadı deyirəm. O mənim nəvəndir. O mənim böyük oğlumun oğludur. O bura gəlməsə mənim bağım çatdır ki, o bu gün nöş gəlmədi bura. İki qomşu sağmışam, sütüm də olub, qatığım olub, qonşuma da vermişəm, istəyənə də vermişəm. Öz əlimlə pala toxmuşam. Xarada qalxsam, kürəbə kürə pala çıxar mənim ölməyimdə. Üməralı. Ağbirşəyin ən böyük övladının hazırda 75 yaşı var. Ən kiçik kötücəsi isə 8 aylıq körpədir. Anam əziyyətdə çəksə, yaxşı dolanmışıq. Evin toritoriyası var idi. Bunun hamısını onun əlindən gəlib. O işdə, o bostanı, o zadı, o bağ zənnə lapatayla o işdə, o bu düzəl əkib, becərib, bizi saxlayıb. Məsələn, Özü çörək pişirən vaxtı durub bir nəfərə deməzdi ki, ged oğlunu gətir, kinən mənim çörəyimin altına qoyum. Bunu eləməzdi. Hamsını öz eləyərdi. Meynas nənə vaxtını əsasən nəvələrinə, nəticələrinə və köcüycələrinə ayırır. 101 yaşlı əmək veteranı Respublikanın ictimai həyatında, gənclərimizin vətənpərvərlik ruhunda tərbiyə olunmasında da yaxından iştirak edir. Elmar Əbilfəthoğlu, Yusif Məmmədov, Şabrad